1968-ci ildə İran və İsrail arasında inşa edilən və 1979-cu ildə İranda inqilab baş verdikdən sonra hakimiyyətə gələn mövcud rejim tərəfindən fəaliyyəti dayandırılan Aşkelon-Eylat boru kəməri sonradan İsrailin Rusiya ilə bağladığı müqaviləyə əsasən iki ölkə arasında bərpa edildi. Hazırda bu boru kəməri İsrailin şərq bazarlarına çıxması üçün mühüm vasitədir. İsrail, Aşkelon-Eylat xətti ilə Afrika ətrafındakı uzun yoldan, həmçinin Süveyş körfəzində çox pul ödəməkdən də qurtuldu. İndiki fəaliyyət həm İsraili, həm də Rusiyanı təmin edir. Rəsmi Tehran bir neçə dəfə bununla bağlı narazılığını bildirsə də, kəmərin fəaliyyətinə mane olmağa gücü çatmır. Rusiya amili İranı bu məsələnin üstündən keçməyə vadar edir. Ancaq Tehran yenə öz ampluasındadır. İranın ali dini lideri Əli Xamneyinin mətbuat orqanı sayılan Keyhan qəzeti müsəlman ölkələrini hədələyən məqalə yayımlayıb. Həmin məqalədə ən diqqət çəkən məqam Bakı-Tbilisi-Ceyhanla bağlıdır. İran boru kəmərini sıradan çıxarmaqla hədələyir. Səbəb kimi isə həmin kəmərin siyanist rejimə xidmətini göstərir. Bu Tehranın Azərbaycana qarşı ilk düşmənçiliyi deyil. Əgər İran öz açıqlamasında səmimi olsaydı, Aşkelon-Eylat boru kəməri ilə bağlı məsələyə toxunub onun fəaliyyətinə mane olmağa çalışardı. Rusiya qarşısında səsini çıxara bilməyib Azərbaycanı hədəf alan İranın əsl məqsədi hər tərəfli özünü biruzə verir. Təbii ki, İranın əsl məqsədi İsrailə etiraz deyil. Sadəcə olaraq bu cür qaralama kampaniyası ilə Azərbaycanın apardığı müstəqil siyasətə mane olmaq niyyəti güdür. İranın əvvəldən istər Bakı-Tbilisi-Ceyhan, istərsə də Azərbaycanın içində olduğu digər layihələrə qarşı qısqanclığı bilinən bir gerçəkdir. Bu isə istər qonşuluq münasibətləri, istərsə də İslam həmrəyliyinə zidd yanaşmadır. Xüsusilə nəzərə alaq ki, son aylar İranda Azərbaycan səfirliyinin bərpası istiqamətində mühüm işlər aparılır. İran buna görə Azərbaycandakı səfiri Seyid Abbas Müsəvinin səlahiyyət müddəti başa çatmasına baxmayaraq Bakıda saxlayırdı. Məqsəd iki ölkə arasındakı diplomatik gərginliyin aradan qaldırılmasına yardımçı olmaq, İrandakı Azərbaycan səfirliyinin fəaliyyətini bərpa etmək niyyəti idi. Nəhayət, mayın 17-sində Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə mətbuata verdiyi açıqlamada səfirliyin bərpası ilə bağlı müsbət qərarın olduğunu bildirdi. İranın bir tərəfdən Azərbaycanla münasibətləri düzəltmək, digər tərəfdən isə fərqli mövqe nümayiş etdirməsi həqiqətən anlaşılmazdır. Bakı-Tbilisi-Ceyhan bugün regionun inkişafını təmin edən əsas beynəlxalq layihələrdən biridir. O, Gürcüstanın da iqtisadi inkişafında mühüm yer tutur. İran mediasının davamlı olaraq Azərbaycan və Türkiyəni İsrail-Fələstin məsələsinə görə, xüsusilə də İsraillə ticarət əlaqələrinə görə ittiham etməsi anormallıqdır. Fələstin özü iqtisadi cəhətdən tamamilə İsraildən asılı ölkədir. İqtisadiyyatının 80%-dən çoxuna İsrail nəzarət edir. Eyni zamanda Fələstinə ən çox məhsul ixrac edən dövlətlərdən biri olan Türkiyədə ticarəti İsrail limanları vasitəsilə həyata keçirir. Bugün Fələstinə ən böyük dəstək də məhz rəsmi Ankaradan gəlir. Azərbaycan dövləti də istər BMT xətti ilə, istərsə də fərdi qaydada dəfələrlə Fələstində dağılmış bölgələrin bərpası və qaçqınlara humanitar dəstək üçün yardımlar ayırıb. Məktəb və xəstəxanaların tikintisində və təmirində iştirak edib. Eyni zamanda Bakıda təhsil alan Fələstinli tələbələrə Azərbaycan dövləti hesabına təqaüdlər ayrılıb. İllər boyu İslam dünyasını tənqid edərək Qarabağda donuz saxlayanlara yardım edən, onlara arxa duran İranın İslam həmrəyliyindən danışmağa ən azı mənəvi haqqı yoxdur. Azərbaycan torpaqlarının işğalı zamanı 1 milyondan çox qaçqını, öldürülən yüzlərlə insanı görməməzliyə vuran rəsmi Tehran Ermənistanla yaxın münasibətlər saxlayırdı. Gözünün qarşısındakı dağılan məscidlərə heç bir reaksiya verməyən, Azərbaycan haqq işi apardığı zaman buna qısqanclıqla yanaşan rəsmi Tehran bugün ölkəmizə qarşı yeni hədiyanlar, terror təhdidləri ilə çıxış edir. Görünür ki, İran bir tərəfdən Azərbaycanla münasibətləri düzəltmək istəsə də, öz əməllərindən də əl çəkmək niyyətində deyil. Ancaq rəsmi Bakının mövqeyi konkretdir. Kimliyindən asılı olmayaraq, hansısa dövlət Azərbaycana qarşı yanlış siyasət aparacaqsa, ölkəmizin təhlükəsizliyini təhdid edəcəksə, cavabını da alacaq.